Bəqərə surəsi 186-cı ayəyə diqqət yetirək. Bu ayənin hər bir sözü unikaldır. Biz idə sözündən başlayacağıq. Bu söz nə zaman deməkdir? Həm bizim dildə, həm də ərəb dilində nə zaman və əgər sözləri arasında fərq var. Bu iki söz arasında fərqi yaxşı anlamaq lazımdır. Ərəb dilində əgər mənasını verən in sözü var. Və ayədə Allah Teala, əgər bəndələrim məni səndən soruşsalar demir. Əksinə, nə zaman mənasını verən idə sözünü istifadə edir. Və bəndələrim məni səndən soruşduqda deyir. Nə zaman və əgər sözləri arasındakı fərqi daha yaxşı anlamaq üçün daha bir misala baxaq. Qarşımızda bir ana var. Bu ana öz oğlunu hərbi xidmətə yola salır və oğlu müharibəyə gedir. Bir müddət sonra bu ana öz oğlundan ötürü darıxmağa başlayır. O oğlundan heç bir xəbər, zəng, məktub almır. Çünki oğlu müharibədədir. Və əgər siz bu ana ilə onun oğlu haqqında danışsanız, sizcə o, oğlum qayıdan zaman, oğlum qayıtdıqda mən çox xoşbəxt olacam deyəcək, yoxsa əgər oğlum geri dönərsə, mən çox xoşbəxt olacam deyəcək. Sizcə o necə deyəcək? Əlbəttə ki, o, oğlum qayıdan zaman, yəni oğlum qayıtdıqda deyəcək. O, əgər oğlum geri dönərsə deməyəcək. Çünki o belə desə, demək ki, oğlunun müharibədə ölə biləcəyini ehtimal edir. Əgər o, nə zaman desə, demək ki, oğlunun evə dönməyini gözləyir. Nə zaman və əgər sözlərinin fərqi bu şəkildədir. Siz kimdən ötürsə darıxanda və onun tez dönməyini çox istəyəndə və bir saniyə olsun belə sevdiyiniz insanın dönməyəcəyini qəbul etmək istəmirsinizsə, o zaman siz, əgər qayıdarsa yox, o qayıdan zaman, o qayıtdıqda deyəcəksiniz. Və uca Allah da bu ayədə belə deyir, bəndələrim məni səndən soruşduqda, yəni nə zaman bəndələrim məni səndən soruşsa, Allah burada əgər bəndələrim məni səndən soruşsalar demir. Niyə? Çünki o bəndələrinin onu soruşub və ya soruşmayacağını nəzərdə tutmur. Allah sizin onu soruşacağınızı bilir. O bilir ki, siz onu soruşacaqsınız. Burada söhbət ehtimaldan getmir. O sanki demək istəyir ki, siz məni nə zaman soruşacaqsınız? Nə zaman sözündə gözlənti, ümid, tələb və sevgi gizlənir? Əgər Allah üçün insanların onu soruşub soruşmayacağı əhəmiyyətsiz olsaydı, o, əgər onlar məni soruşsalar deyərdi. Lakin Allah ayədə insə ələkə demir. İzə səələkə deyir. Səələ sözü ərəb dilində soruşdu mənasını verir və keçmiş zamandadır. Bunu həmçinin indiki zamanda izə yəsəlükə nə zaman soruşarlarsa şəklində də deyə bilərsiniz. Yəni izə sözü indiki və keçmiş zamanların feilləri ilə istifadə olunur. İndiki zamanın feili ilə işlənəndə o nəyinsə tez-tez, təkrarən baş verdiyini bildirir. Mənim bəndələrim həmişə səndən soruşarlarsa, lakin ayədə izə səələkə deyilir. Səələ keçmiş zamanda olan feildir və biz bilirik ki, keçmiş zaman tək vəziyyətə, bir dəfə baş verən hala işarə edir və mənası belədir. Mən gözləyirəm ki, bəndən məni soruşacaq. Heç olmazsa bircə dəfə. Mən gözləmirəm ki, siz məni tez-tez soruşasınız. Mən gözləyirəm ki, siz bunu bircə dəfə də belə olsun edəsiniz. Allah ayədə həmçinin bu sözü də istifadə edir. Onlar səndən soruşduqda, yəni Allahın peyğəmbərindən, sallallahu aleyhi və səlləm. Allah gözləyir ki, sahabələr Allah haqqında daha çox bilmək istəsinlər və onlar kimdən Allah haqqında soruşmalıdırlar? Əlbəttə ki, Rasulullah sallallahu aleyhi və səlləmdən. Bəndələrim məni səndən soruşduqda. Sonra Allah deyir, səələkə ibədi, bəndələrim soruşduqda. O, bu insanlar, iman gətirənlər, müsəlmanlar və ya möminlər soruşduqda demir. Allah ayədə səələkə ibədi deyir, mənim bəndələrim soruşduqda. Allah burada ibədunə, bizim bəndələrimiz və ya Allahın bəndələri demədi. O ibədi, mənim bəndələrim dedi. Ərəb dilində sözün sonundakı i şəkilçisi mənim deməkdir, mənim bəndələrim. Allah Quranda özü haqqında danışanda o, biz, bəzənsə mən və ya mənim sözlərindən istifadə edir. Bəs sizcə nə zaman Allah mən və mənim deyir? O zaman ki, Allah ya güclü sevgisini, ya da güclü qəzəbini ifadə etmək istəyir. Yalnız bu iki halda, mən və ya mənim sözləri olan ayəni oxuduqda, bilin ki, Allah ya güclü sevgisini, ya da güclü qəzəbini ifadə edir. Yalnız bu iki variant ola bilər. Deməli, bu ayədə də Allah bizə olan güclü sevgisini göstərir. Ona görə də Allah, ibədi, mənim bəndələrim deyir. Onlar mənimdir. Hətta adi həyatda siz kimisə sevəndə, mənim qardaşım, mənim bacım, mənim anam, mənim atam deyirsiniz. Bu, yalnız onların sizə aid olduğunu yox, həmçinin sizin onları sevdiyinizi göstərir. Bu ayədə də söhbət Allahın bəndələrindən gedir. Hətta Allaha ibadət etməyən insanlardan belə.
Lakin buna baxmayaraq, Allah yenə də mənim bəndələrim deyərək onlara olan sevgisini göstərir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.